Benim hayallerim vardı, benim öz dünyam vardı, benim sevdiğim vardı, benim. İkinci Qarabağ müharibəsində istər cavan, istər yaşlı, yaşından asılı olmayaraq hər kəs bir olmuşdu. Çünki xalq olaraq 30 ildir hamı bu anı gözləyirdi. Bəli, biz qələbə çaldıq. Ancaq bu qələbəni öz qanı, canı hesabına alan, düşmənlə təkcə silahla yox, əliyalın belə döyüşən, öz gələcəklərini, xoşbəxt günlərini düşünməyən, ölümün gözünə dik baxan igid ərənlərimizə borcluyuq. Yaşlarının az olmasına baxmayaraq, igidlərimizin bir məqsədi var idi. Xain düşməndən qisas almaq. Bu mərd oğullardan biri də Cəlləbad rayonunun Tahirli kəndində dünyaya göz açmış və cəmi 21 yaşı olan Quliyev Tərlan Bəxtiyar oğludur. Tərlan xüsusi təyinatlı hərbiçi idi. O, oktyabrın 17-sində Hadrut uğrunda gedən döyüşlərdə ən ali zirvəyə, şəhidlik zirvəsinə ucalır. Bəli, biz bu günümüzü, sabahımızı bütöv Azərbaycan uğrunda canlarından keçmiş bu igid ərənlərə borcluyuq və bu borcu heç vaxt ödəyə bilmərik. Sən isə haqqını bizə halal elə, nura boyanmış şəhidim və qanın bahasını aldığın torpağında rahat uyu. Çünki sən indi bir insanın ola biləcəyi ən gözəl yerdəsən. Zəki ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi, zəki ağlama. Sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun. Vətən sağ olsun, vətən sağ olsun, vətən sağ olsun.